Alvaro Silva buna imkan vermir. Hücum devam edir. Qapıya zərbə yenə də müdafiəçi Elonir. Bravo. Anderson Square duelli. Elonir dəstəyi gözləyir komanda yoldaşlarından. Əliyev əla daxil olur zərbə meydançasına. Qapı qarşısında ötmə. Zərbə lazımdır. Mindaugas Kalonas. Abdullayev əla oynayır və küncdən zərbə olacaq. Künc zərbələri baxımından Bakı komandasının açıq-açıq üstünlüyü var. Ristovic, Alvarez, taban ötürməsi, Kalonas, Kalonas və daha bir küncdən zərbə. Douglas Neyta topu qapı xəttindən çıxardı. Olduqca büyük üstünlüyü var Bakının künc zərbələri baxımından. Qapı qarşısına ötürmə, Douglas Neyta topu uzaqlaşdırmağa çalışır. Kalonas və top qapıya daxil olmadı yenə də. Daha bir küncdən zərbə. Mindaugas Kalonas. 4-3 Mindaugas Kalonas və bu da 3-cü gol. 3-0 bu artıq qələbə deməkdir, hörmətli tamaşaçılar. Bakı komandasını və azarkeşlərini bu qələbə münasibəti ilə vaxtından əvvəl də olsa təbrik etmək olar. 83-cü dəqiqədə 3-cü qolu vurur Mindaugas Kalonas. Aktivdəki qolların sayını 6-ya çatdırır və komanda yoldaşı Əfran İsmailova çatır. Bu da Bakı azarkeşləri.